Vəzifəyə gələn hər kəs öz yaxın qohum əqrəbəsini də ətrafına yığmaqla məşğul olur. Sanki bu dəyişməz qanundur ki, məmurlar da buna canla başla riayət edirlər. Bakı Dövlət Universitetinin də yeni təyin olunan rektoru qayda qanundan kənarda qalmayıb. Bir sözlə, qohum adət ənənəsi Bakı Dövlət Universitetində də davam edir. Ötən ayın əvvəlində Bakı Dövlət Universitetinin yeni rektoru Elçin Babayevin əmri ilə ali məktəbdə 2 yeni müşavirlik yaradılıb və həmin vəzifələrə təyinatlar olub. Bunlar rektorun humanitar, sosial məsələlər və informasiya təminatı üzrə müşaviri və ümumi məsələlər üzrə müşaviri vəzifələrdir. Əlir Çobanoğlu Ağamirzəyev humanitar, sosial məsələlər və informasiya təminatı üzrə müşavir, Fikrət Heydəroğlu Heydərov isə ümumi məsələlər üzrə müşavir təyin edilib. Demokratazın əldə etdiyi məlumata görə keçmiş polis əməkdaşı olan Fikrət Heydərov rektor Elçin Babayevin yeznəsidir. Elçin Babayev daha bir qohumunu, ikinci həyat yoldaşının bacısı Ləman Hüseynbəylini isə özünə köməkçi təyin edib. Məsələ ilə bağlı universitetin mətbuat xidməti sözü gedən məlumatı nə təksib, nə də təsdiq etməyib.